oyunu. Mahir Şükirovun heç vaxt unutmayadığı və unutmayacağı Avrokubok oyunu. APL-lə oyun. Ona görə ki, Bakıdakı yoxsa oradakı? Bakıdakı oyunda qol vurmuşdun. 1-1. Vurmuşdum, amma ən çətin oyunumuz orada oldu həqiqətən də. 3-1-də orada aşağısı bir 2-3 minə yaxında erməni də var idi. 25 min azarkeş vardı. Mən həqiqətən də heç yadımdan çıxartmışdım ki, elə bir çılğın azarkeşləri vardı ki, 90 dəqiqə bu azarkeşlər dayanmadı. Erməni pərəst idilər. Erməni bayrağı. Oyun qutardı, biz yarım saat stadionun içində qalmışıq, çıxa bilmirdik. Bizə gəldilər ki, oturun burada, qalın burada, çıxmayın. Stadionun içində elə razılar ki, getməmişik. Yarım saat orada qalandan sonra getdik. Həmən oyun düzdür, biz də yaxşı oynadıq. Mən deyim ki, biz həmən oyunu 100% udacaqdıq. Xeyr. Sadəcə epizodları dəyərləndirir. Bəli, epizodları dəyərləndirir. Həm də onlar da bizə saymamaz yanaşdılar. Ciddiyə qəbul eləmədi. Dedilər ki, orada bir-bir eləmişik, burada biz onları rahat udacağıq. Amma belə olur ki, momentlərimiz Vobay bəlkə də o kraydan bəlkə də bir 50 dənə udarmışa yerdə heç gedib girməz Ruslan. Ona qol idi. Hə, o sən ona qədər ki, hər şeyin öz vaxtı, zamanı, şansı var da. Vurdu oradan top belə getdik, qapdı, getdik. Puskos nominasiyasına bəlkə də düşər də. Hə, indi o 2 dənəni demirəm, amma hə, 2 dənəni demirəm, amma o qol həqiqətən də daha dediyim kimi demirəm təsadüfən oldu. Sadəcə olaraq Allah da istədi həmən günü. Həm də onların bizə qarşı biraz saymamazlığı oldu. Ciddi yanaşmadılar. Biz də həmən oyuna ciddi çıxmışdıq. Axırıncı şansımız istəyirdik ki, həm özümüz, həm xalqımızı bir sözlə hər şey bizim üçün hesablanmış. Həmən günə hər şey bizim üçün hazırlamışdı. Ona görə də qismət oldu elə düşdük qruplara. Azərbaycanda 2 dəfə tarix yazdı. Təəssüflər olsun ki, o bəhbəhlə ağız dolusu danışdığımız o sonuncu dövrün iştirakçısı olmusan və üstündən neçə il keçib? Ən azı bir 13 il keçib. 13 il keçib. 13 il keçib üstündən. 13 il keçib. 13 ildə Neftçi komandası hələ də bizdən sonra qruplara düşməyib. Qruplara qoyaq qırağa. Heç Avrokuboklara heç gedə bilmir. Ona görə də mən sözün açığı düzdür, Neftçi klubu neçə futbolçunu çıxardıb, yerinə yeni futbolçular gətirəcəklər. İndi üzümüzə gələn çempionatda elə bilinmir. Bəlkə o da ağır olacaq. Ona görə ki, müdafiə dəyişib təmiz.